Kanalımıza hoş gelmişsiniz. Hörmətli izleyiciler, sizden xahişim videonu izlerken beğeni fikirlerinizi yazın. Önceden teşekkürümüzü bildiririk. Keçiriləcək mitingdə qarşı durmanın olması, sonra isə 2000 nəfərlik Azərbaycan polisinin qarşı durmaya müdaxilə etməsi ilə bağlı proqnoz tamamilə absurddur. Bunu Samvel Babayanın Xankəndində miting keçirməsindən narahatlığını bildirən erməni jurnalist Ən Xoxikyanın polislə ictimaiyyət arasında qarşı durmanın yaranacağı və Azərbaycanın 2000 nəfərlik polislə buraya müdaxilə edəcəyi proqnozunu şərh edən politolog Elşad Həsənov bu saat azda açıqlamasında deyib. O bildirib ki, Xankəndidə nəzərdə tutulan mitingin keçirilməsi revanşist qüvvələrin bir-birinə rəqib kimi çıxış etməsini göstərir. Onlar bugün parçalanıblar, yekdil mövqedə deyirlər. Bu parçalanma Vardanyanın gəlişi ilə başladı. Qarabağdakı revanşist qüvvələr Vardanyanın puluna, var dövlətinə arxalanaraq həmin pulların onlara xərclənəcəyini sandılar.